Bugün biz belediyelerin növlərindən danışacağıq. Hansı növ belediyələr var və eyni zamanda Amerikada, Avropada belediyələrin fərqlərindən danışacağıq və eyni zamanda da biraz da o barədə danışacağıq ki, Azərbaycanda hansı növ belediyə mövcud ola bilər və hansı belediyələrə bizə ehtiyacımız var. Birincisi olaraq mən istəyərdim Amerika Birləşmiş Ştatların belediyələrindən danışım. Birincisi olaraq Amerika belediyə sistemi çox mürəkkəb və federativ sisteminin üstündə qurulan bir sistemdir. Artıq 1950-ci illərdə və 40-cı illərdə, 50-ci illərdə Amerikada iki növ məktəb mövcud var idi. Bir məktəbin adı monosentrik məktəbi idi. Monosentrik. Bir də polisentrik. Belə desək, dövlət idarəçiliyindən və eyni zamanda yerli bələdiyyələrdən və s. olan ədəbiyyat çoxsu olaraq bizə 40-cı, 50-ci illərdə Amerikadan gəlib və 40-cı, 50-ci illərdə bu iki dənə məktəb, yəni ki, fikir məktəbləridir. Onların arasında mübahisələr olub ki, bələdiyyələr hansı sistemin üstündə qurulmalıdır. Deməli, bunun əsasında monosentrik məktəbin əsas dediyi ondan ibarətdir ki, yerli icra hakimiyyətlər orqanları ya da ki, yerli bələdiyyələr sırf olaraq bir dənə olmalıdır. Yəni, bələdiyyələr bütün funksiyalarını özlərində yerləşdirməlidirlər. Məsələn, burada məktəb sistemi ola bilsin, məsələn, su sistemidir, sonra zibil yığmaq sistemidir, işıqdır, qazdır və hər şey hamısı bir dövlətin, bir bələdiyyənin içində olur. O bələdiyyə necə seçirsiniz artıq o ikinci məsələdir, amma sadəcə olaraq bütün funksiyalar, bələdiyyənin funksiyaları bir dənə qurumda yerləşir. Bu monosentrik sistemi idi. Halbuki Amerikanlıların çoxsu bu sistemi bəyənmirdilər və çoxsu olaraq polisentrik sistemindən danışırdılar və istəyirdilər ki, bu sistemi qursunlar. Polisentrik sistemi nədən ibarət idi? Polisentrik sistemi deyir ki, bütün funksiyalar bir dənə dövlətin əlində olmalı deyil. Yəni, bütün bir dənə bələdiyyənin əlində olmalı deyil. Yəni, burada bir neçə funksiya ola bilər. Məsələn, siz hansısa bir deyim ki, rayonda yaşayırsınız, məsələn, siz burada yaşayırsınız, eyni zamanda siz bu rayonda yaşayarkən siz 4 dənə, 5 dənə bələdiyyənin hökumətində ola bilərsiniz. Məsələn, siz burada yaşayırsınızsa, belə çıxır ki, hansısa bu, məsələn, təhsil sisteminin, yəni ki, məktəbin bələdiyyəsinə, məsələn, siz bura baxırsınız. O birisi bələdiyyə isə buna deyilir ki, special district, yəni ki, xüsusi rayon. Bura təhsilə baxır. Bura, məsələn, zibil yığmağa baxır. Bura baxır sırf olaraq, məsələn, su sisteminə. Bu birisi baxır, məsələn, polis sisteminə. Artıq siz elə bil ki, 4 ya da 5 bələdiyyənin, yəni ki, special district'in üzvü olursunuz. Halbuki monosentrikdə bu hamısı bir dənə bələdiyyənin üzvü olacaqdır. Bunu nə üçün ediblər? Yəni ki, monosentrik sistemində onlar deyirdilər ki, bir dənə dövlət olanda, bir dənə icra hakimiyyəti olanda, bir dənə bələdiyyə olanda bunlar insana yaxın olmurlar. Amma polisentrik sistem olanda 4 dənə, 5 dənə bələdiyyələr və siz o bələdiyyənin üzvü olanda o deməkdir ki, siz hər bir bələdiyyənin, hər bir hökumətin special district, yəni ki, xüsusi rayonunun hökumətində ola bilərsiniz. Məsələn, siz vətəndaş kimi burada yaşayırsınız, siz eyni zamanda da hansısa bir məktəbin Qəyyumlar Şurasında ola bilərsiniz. Bu bir special districtdir, xüsusi rayondur. Eyni zamanda da siz polis idarəsini seçkində orada Qəyyumlar Şurasında ola bilərsiniz, ikinci hökumətdə. Üçüncü hökumətdə eyni zamanda, məsələn, siz ola bilərsiniz hansısa bir, məsələn, su təchizatında. Dördüncü bələdiyyədə siz ola bilərsiniz hansısa bir, məsələn, zibil yığışdırmaq
hökumətində. Belə baxanda siz insan kimi, bir adam kimi, vətəndaş kimi 4 ya da 5 ya da bəlkə də 6 funksiyalı cürbəcür bələdiyyə sistemlərinin üzvü ola bilərsiniz. Bu da gəlib çıxardır ki, polisentrik. Polisentrikin ən böyük problemi ondan ibarət idi ki, qiymətlər, insanlar hansı ki burada yaşayırdılar, hər yerə vergilər verirdilər. Və o vergilərə görə, məsələn, o belə rayonda yaşamaq biraz bahalı idi, amma xidmətlər çox gözəl idi. Məsələn, belə rayonlarda xidmətlər, məsələn, məktəb sistemidir, zibil yığışdırmaq sistemidir, su təchizat sistemidir, qaz sistemidir, hamısı yüksək səviyyədə olur. Və sizə lazım olanda hansısa bir problemi həll eləməyə sizlə hökumətin arasında, bələdiyyənin arasında distansiya böyük yox idi. Siz rahat o hökumətə müraciət edə bilərsiniz. Halbuki monosentrik sistemində siz ora çatmaq üçün, məsələn, onlar biraz çox adamlara əhatə edirdilər, məsələn, çox vaxt aparırdı. Ona görə bu iki dənə məktəbin arasında, monosentrik və polisentrik məktəbin arasında çox mübahisələr aparırdılar ki, hansı məktəb və hansı sistem bunun əsasında yaxşı olmalıdır. Və bugünə kimi yenə deyim ki, Amerikada monosentrik və polisentrik sistemləri yenə də mübahisə aparırlar. O mənada ki, belə ştatlar var ki, haradakı polisentrik sistemi var, mövcuddur və o çox da gözəl işləyir. Belə sistemlər var ki, haradakı monosentrik sistemi işləyir. Polisentrik sisteminin əsas səbəbi də, əsas tərəfdarları nə deyirlər? Onlar deyirlər ki, polisentrik sisteminin əsas yaxşı tərəfi o deməkdir ki, o demokratik sistemdir. Orada insanlar eyni zamanda bir neçə bələdiyyəni seçə bilirlər. Təhsil bələdiyyəsini seçə bilirlər, məsələn, su təchizatı bələdiyyəsini seçə bilirlər, cürbəcür special district, yəni ki, xüsusi rayonların bələdiyyələrini və hökumətlərini seçə bilərlər. Halbuki monosentrikdə siz yalnız bir dənə hökuməti seçirsiniz. Siz yalnız bir dənə bələdiyyəni seçirsiniz. Və ona görə də bunların arasında böyük bir mübahisə var idi ki, kim burada yaxşı sistem. Və eyni polisentrik sistemin əsas banilərindən biri Charles Thibault idi. Onun da çox gözəl bir sözü var idi ki, insanlar öz ayaqları ilə səs verirlər. Məsələn, bu bələdiyyə mənim xoşuma gəlmədi, mən burada yaşamaq istəmirəm, mən ayağımla səs verirəm, keçirəm o bələdiyyəyə, haradakı xidmətlər yaxşıdır. Amma yenə deyim ki, bu sistem və polisentrik sistem və eyni zamanda monosentrik sistem Avropa ölkələrində işləmədi. Məsələn, keçmiş Sovet hökuməti dağılandan sonra Latviya, Litva, Estoniya, keçmiş Şərqi Avropa ölkələrində polisentrik sistem işləyə bilməzdi. Ona görə ki, Amerikan sistemində əsasən fərqlilik ondan ibarət idi ki, vergilər tamamilə fərqli idi. Məsələn, bugün biz Avropa sisteminə baxsaq, Avropa sistemində vergilər mərkəzləşmiş bir yerdədirlər. Məsələn, nə vergilər verilir, çoxsu olaraq ümumi büdcəyə gedir və ümumi büdcədən sonra paylanılır bələdiyyələrə və eyni zamanda bələdiyyələrin pulu olmasa da dövlətdən o hansısa bir grant şəklindəmi ya da ki, hansısa bir pul şəklindəmi bu alır. Amerika sistemində, çoxsu olaraq polisentrik sistemində onların əsas gəlirləri, bələdiyyələrin gəlir torpaq vergisindən. Buna torpaq vergisi deyil, mülk vergisindən, buna deyilir ki, property tax və əsas pullar, əsas büdcə bundan yığılır. Bundan yığılanda da o da belə vəziyyətə gətirib çıxardır ki, o bələdiyyələr haradakı varlı bələdiyyələrdir. Qiymətlər orada yüksəkdir. Torpaq qiyməti yüksək olanda o bələdiyyələr varlı olurlar. O bələdiyyələr ki, haradakı torpaq qiyməti aşağıdır və zəifdir, onlar pulu yığa bilmirlər. Və ona görə orada məktəb sistemi də zəifdir. Onda orada bütün təchizat da zəifdir, polis də zəifdir və bütün xidmətlər orada aşağı keyfiyyət olacaq, aşağı səviyyədə olacaq. Və ona görə də burada biz bugün desək ki, Amerikan sistemi ya da polisentrik ya da monosentrik sistemini biz istəyir Azərbaycana gətirək, istəyir Avropa gətirək, ən böyük problemlərdən birisi ondan ibarətdir ki, burada vergi sistemi tamamilə mərkəzləşmiş sistem deyil. Desentralize sistemdir və hər bir bələdiyyə öz səviyyəsində bunu yığa bilir.
Biz keçib Avropa sisteminə keçsək, Avropanın bələdiyyə sisteminə keçsək və görəcəyik ki, məsələn bizə ən yaxın olan sistemlər, məsələn Estoniya sistemidir, Litva sistemidir, Latviya sistemi və onlar Sovet hökuməti dağılandan sonra onlar da bu islahatlar tərəfinə keçdilər və eyni zamanda da onlar bir neçə islahatlardan keçdilər və bir neçə yüzlərlə bələdiyyə sistemindən artıq başladılar bələdiyyələrin sayını azaltmağa. Bugün biz Estoniya, Latviyadakı Pribaltika, istər Moldova, istər Polşa sistemlərinə baxsaq, görəcək ki, onlarda sistem unitar ölkələrdir çoxsu olaraq və o unitar ölkələrdə bələdiyyə sistemi çoxlu olaraq sadələşdirilmiş sistemdir. Yəni ki, orada polisentrik, monosentrik deyilən bir şeylər yoxdur. Sırf olaraq onlarda mərkəzi sistemdir. Mərkəzləşmiş sistemdir və mərkəzləşmiş sistemdən çıxan hansısa bir bələdiyyələrdirlər. Məsələn, əvvəllər buna deyək ki, ikisilik sistem, ya da üçlük sistem. Məsələn, 2017-ci ildə məsələn Estoniya bu islahatlardan keçdi, Litva bu islahatlardan keçdi. Bələdiyyələrlə mərkəz sistemin arasında rayonlar da var idi. Rayon administrasiyaları var idi. Yəni birincisi olaraq bunlar idi, ondan sonra bələdiyyələr idi. Amma 2017-ci ildən sonra bu rayon sistemləri ləğv elədilər və artıq burada bir dənəlik sistemdir. Yəni ki, one tier sistem deyirlər, bir səviyyəli sistem, mərkəzli sistem var. Bu ümumi dövlət, məsələn, nazirliklər və s. və ondan sonra gəlir artıq bələdiyyələr. Bələdiyyə də olur da çoxsu olaraq kənd bələdiyyəsi ola bilər, ola bilər ki, şəhər bələdiyyəsi ola bilər və ola bilər ki, eyni zamanda da şəhər-kənd birlikdə hansısa bir bələdiyyə sistemi qura bilərlər. Onlarda da sistem nədən ibarətdir? Çoxsu olaraq bunların vergiləri gəlir yerli vergilərdən, otel vergilərdən, torpaq vergisi və çoxsu olaraq büdcə desentralize olsa da, yəni ki, fərqli olsa da, eyni zamanda da mərkəzdən bunlara çoxlu olaraq, məsələn 40% kimi, 30% kimi köməklik göstərilir ki, bu bələdiyyələr özlərini saxlaya bilsinlər. Halbuki Amerika sistemində belə sistem yoxdur. Yəni ki, kömək sistemi çox az şəkildə var və o bələdiyyələr hansıdır ki, pul yoxdur. Onlar təhsil sistemi zəif olur və fərqli olaraq problem yaşaya bilirlər. Eyni zamanda da bələdiyyə sisteminə biz baxsaq, bələdiyyə seçkiləri və bələdiyyə sistemi hansı prinsiplə qurulur? Bələdiyyə sistemi quranda bir neçə məsələ olur. Yəni ki, bələdiyyənin sədrini seçəndə, ya da ki, bələdiyyəni seçəndə bu sırf olaraq seçkilərdir. Bəli, ola bilsin ki, 6 nəfərlik bələdiyyə üzvü olsun, ola bilsin ki, 9 nəfərlik, ola bilər 12, ola bilər 8 və s. və s. O artıq ahalidən asılıdır. Və bu bələdiyyə seçkilərdə seçilən insanlar ola bilsin ki, bunlar şura yaradırlar. Şuranın içində ola bilsin ki, öz merlərini seçirlər. Olsun Amerika sistemində, olsun Avropa sistemində. Bu bir variantdır. Hardakı onlar bu sədri seçirlər. Yəni ki, bələdiyyənin sədri seçilir, bələdiyyənin sədri artıq olaraq mer olur. Bu bir vəziyyət ola bilər. İkinci vəziyyət ola bilər ki, hardakı bu şura seçilir, 9 nəfərlik, amma mer dərhal seçkilərdə seçilir insanlar tərəfindən. Bələdiyyə tərəfindən seçilmir, insanlar tərəfindən seçilir. Bu artıq siyasətçi merdir. Bu bələdiyyə meridir. Bu isə siyasətçi merdir. Nə mənada ki, bunu artıq insanlar seçirlər, bunu bələdiyyə seçmir. Bələdiyyə sırf olaraq bunu kontrol edə bilər ki, məsələn, vergidə, büdcədə və s. Üçüncü tip ola bilsin ki, menecer. Menecer nədir? 12 nəfər, ya 18 nəfər, 16 nəfər kimdirsə oturub fikirləşirlər ki, biz bələdiyyə üzvləriyik, amma bizim biliklərimiz belə də yaxşı deyil. Gəlir biz qıraqdan mer gətirək qoyaq. Amma o mer elə bil ki, chief officer olsun. Nə mənada? Sırf olaraq menecer kimi olsun. Yəni biz o meneceri gətiririk, onun maaşını veririk, o da bütün şəhəri idarə edir. Amma biz onu kontrol edirik o mənada ki, siyasi tərəfdən biz onu kontrol edirik. Ona görə menecer. Ona görə ki, 3 dənə adamlar var. Deməli, şura meri, yəni ki, bələdiyyə meri ola bilər.
ola bilər ki, siyasətçi mer olsun, ola bilsin ki, menecer mer olsun. 3 dənə növ mer ola bilər. İndi bunu desək ki, hansına Azərbaycana uyğundur, hansına Azərbaycana uyğun deyil, ya da hansı ölkələrə uyğundur yoxsa yox, hətta Amerikada biz baxsanıq, üçü də mövcuddur. Hansı bir ştatda ola bilsin ki, şura tərəfindən seçilmiş mer ola bilsin ki, siyasətçi olsun mer, üçüncüsü də ola bilsin ki, menecer ola bilsin. Bunun hər tərəfindən yaxşı tərəfi də var, pis tərəfi də var. Birincisi olaraq menecer tərəfinə baxsaq, menecer tərəfi bir tərəfdən yaxşıdır ki, o insanların fikrinə, yaxşı tərəfi də pis tərəfi də olar, insanların fikrinə qulaq asmır. O deyir ki, mənim məqsədim var, mən bilirəm nə edirəm, mənə belə pul veriblər və mən bunu yerinə yetirməliyəm. Yəni mənim loyallığım sizin sisteminizi qurmaqdır. Mən artıq burada populist işlərlə məşğul olmayacağam. Mən sırf olaraq bu şəhəri ayağa qaldırmalıyam. Bunu deyir menecer. Yəni mənə pul verir bu bələdiyyə sistemi. Mənə deyir ki, sən bu sistemi qurmalısan, sən bu sistemi eləməlisən. Məsələn, Detroit, yadınızdadırsa Detroit şəhəri 2000-ci illərdə bankrot oldu. Nəyə görə? Çoxsu olaraq siyasətçi merlər gəlirdilər hakimiyyətə. Onlar bondlar buraxırdılar. Bondlar yəni borc öhdəlikləri buraxırdılar və 20 il, 30 il ərzində buraxdıqdan sonra gördülər ki, məsələn, şəhər bankrot oldu. Şəhər bankrot olandan sonra onlar gətirdilər, çıxartdılar ki, bir dənə menecer gətirdilər, krizis meneceri gətirdilər ki, və buna dedilər ki, bizi bu borcdan çıxartmalısan. Bizə siyasətdən artıq bəsdir. Biz bunu siyasətə girişmək istəmirik. Bizə menecer lazımdır. Və o menecer artıq başladı işləməyə ki, şəhəri problemdən çıxartsın. Bunun da artıq işi deyil idi ki, məsələn, insanları razı salmaq. Bunun işi deyildi ki, cəmaatı desin ki, cəmaat bunu bəyənsin. Bəyənmək üçün gəlmir. Bu krizisdən çıxartmağa gəlmişdi. Ona görə bu menecer idi. Siyasi tərəfinə, siyasi merin tərəfi, bir tərəfdən yaxşı tərəfi odur ki, o hakimiyyətə gəlir insanlar tərəfindən seçilmiş insandır. Elə bil ki, dərhal insanlar onu seçiblər və o onlara cavabdehdir, o insanlara. Və ona görə o çalışır ki, insanları razı salsın. Ola bilsin ki, yaxşı da ola bilər, ola bilsin ki, pis də ola bilər. Məsələn, mən yaşadığım şəhərdə bizim merimiz siyasətçi mer idi. Hər il 20 milyon, 30 milyon xərcləyirdi, feyerverk eləyirdi, salut eləyirdi. Yəni ki, cəmaət deyirdi ki, hamı onu əl çalırdı ki, çox gözəl merdir, görürsünüz necə yaxşı eləyib və s. Amma vəziyyəti bilən adamlar deyirdilər ki, 20 milyon, 30 milyon büdcədən feyerverka, saluta vermək bizə yaramaz. Biz kasıb şəhərik, bizim kasıb şəhərimizdə 20-30 milyonu acdara vermək olar, kasıblara vermək olar, siz onu saluta verirsiniz. Amma o deyirdi ki, mənə vacibdir insanları razı salım. Kasıblara nə lazımdır? Gəl bir dənə salut eləyək, gəl bir dənə festivallar eləyək və s. və s. Budur. Yəni bir tərəfdən yaxşı tərəfi də var ki, o sizə cavabdehdir, amma o birisi tərəfdən də populistdir. Və nəhayət üçüncü şura meri, yəni o mənada ki, bu insanların içindən, məsələn 9 nəfər, 10 nəfər, 18 nəfərin içindən bir adam seçilir. Elə bil ki, o şəhərin meri, ya da ki, kəndin meri, bələdiyyə sədri artıq olur sizin meriniz. Yəni dedim ki, bu 3 dənə sistem, üçü də mövcuddur Amerikada. Hətta Avropada da bir neçə çox ölkələrdə mövcuddur. Bundan başqa menecer çoxlu gətirmirlər. Onlar gətirirlər ya seçilmiş meri, ya da ki, bələdiyyədən çıxan merləri. İndi biz oturub fikirləşsək ki, bizdə Azərbaycanda hansı bələdiyyə növü var, hansı bələdiyyə növü ola bilər gələcəkdə. Onsuz da bizdə indi fikirlər var ki, gələcəkdə islahatlar gedəcəklər və icra hakimiyyətləri ola bilsin ki, ləğv olunsun və biraz mərkəzləşdirmə sistemi olsun, iqtisadi regionlara bölünə bilər və s. Və ondan sonra bələdiyyələr, bizdə yüzlərlə bələdiyyələr var, onların taleyi necə olacaq? Biz onları necə imkan yaratmalıyıq ki, onlar artıq işləyə bilsinlər? Ona görə də o moment gəlir, bizə çıxır ki, bizə çox bələdiyyə lazımdırmı, yoxsa az bələdiyyə lazımdırmı? Hər bələdiyyə nə qədər adam düşməlidir? Məsələn, bugün biz deyə bilərik ki, bəli, 5000 ola bilər, 10000 ola bilər, 12000 ola bilər. Bu standart ola bilərmi, yoxsa yox? Və ortalama rəqəm nə qədər olmalıdır? Bu bir məsələ olacaq. Hansı ortalama rəqəm? İkinci, bizə vacibdir bilmək ki, çoxmu bələdiyyə olsun sayı, yoxsa az olsun? Mərkəzləşdirmə mi çox olsun, yoxsa necə ki, demərkəzləşdirmə, desentralize sistemi olsun? Nə qədər çox bələdiyyələr oldu, belə yaxşıdır. Nəyə görə ki, hər bir
insana düşən, nə qədər çox bələdiyyə düşürsə insana, belə yaxşıdır. Yəni ki, hökumətə yaxın olacaq insanlar. Bu ikinci məsələ. Üçüncü, meri seçiləndə biz onu necə seçirik? Siyasətçi kimi seçirikmi? Menecer kimi gətiririkmi? Yoxsa biz onu şura üzvü kimi bələdiyyənin içindən biz çıxardırıq. Ola bilsin ki, heç bir model də bəlkə də işləmədi. Ola bilsin ki, hansı bir rayonda bu model işlədi. Haradakı şuradan gələn merdir. Ola bilsin ki, böyük şəhərlərdə seçki tərəfindən seçilmiş mer gəldi, siyasətçi gəldi və ona hansı bir siyasi məsələlərlə gəldi. Ya da ki, ola bilsin ki, hansısa bir vəziyyətdə, hansısa bir sizin şəhərinizdir, qaldırmaq istəyirsiniz, sizə sırf olaraq menecer lazımdır ki, onu gətirəsiniz. Ona görə burada bizim əsas məqsədimiz ondan ibarət olacaq ki, bu gün başa düşək ki, Azərbaycanda mövcud vəziyyətdə biz bələdiyyə seçkiləri onsuz da var və bələdiyyələrə təzədən biz administrativ, siyasi və iqtisadi azadlıq versək, hansı üsulla biz gedəcəyik? Polisentrik modelinə mi gedəcəyik, monosentrik modelinə gedəcəyikmi? Hansı merlər bizə lazım olacaq? Siyasətçi mer lazım olacaqmı, yoxsa menecer mer lazım olacaq, yoxsa şura meri lazım olacaq və sairə.